Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugün bayrama yenə produkt zaqqaz elədim. Videonu da bilirəm, heç kim bəyənməz. Açıq-saçıq video olsaydı, hamı bəyənərdi. Heç mənə onlara bəyənməyə ehtiyacım yoxdur. Prosto adam bu həyatda çox əzab çəkir də. Hər kəs eləyir öz iki balası üçün. Mən də bu videonu çəkmək məqsədim odur ki, inşallah bayrama zaqqazlarımı götürmüşəm. Bayrama produktlarımı aldım. Yəni siz də heç olmasa bu mən zəhmətimi görün, balam orada qalıb tək, özüm daşıyıram. Yəni bilərdim də Vüsalı evdə tək saxladım, ha. Qismətdən yana da Yusqa evdə yox idi, yoldaşım da işdə idi. Yəni hər dəfə hər bu həyatın çətinliyini mən eləyirəm. Sizlərdən bir dənə qəşən söz mənə yazın, hər əniniz mənim yanımda olun. Heç sizin bir dənə çöpünüzü də istəmirəm. Yanımda olun, dəyər verin zəhmətə. Burada da ucu hamısını daşıdım. Video çox uzun oldu. Bilirəm, heç kim bəyənməz. Bəyənmək üçün paylaşmadım. Yana da paylaşdım ki, yəni bayrama hazıram. Zakazları hamısını götürmüşəm. Kiminsə zakazını götürmədimsə üzürlü saysın. Şah pulov üçün zakaz eləyə bilərsiniz. Bayrama yeməklər də bişirəm. Pulov, fındıq, şabalıd, təzə ət hamısını almışam. Bunlar paçkada qozlardır. Ən yaxşı qozla işləyirəm. Hər şeyin ən gözəli ilə işləyirəm. İnşallah zakazlarınızı bayrama gözləyirəm. 5-6 dan yerim də var. Zakazlarınızı gözləyirəm. Zakaz eləyə bilərsiniz. Öpürəm sizi. Yaxşı ki varsınız. Sağ olun.